Xəbər verdiyimiz kimi, ötən gün Abşeron rayon mühafizə idarəsinin polis nəfəri İntiqam Çırağov silahla ehtiyatsız davrandığına görə açılan atəş nəticəsində özünü öldürüb. Binəqədi rayon ərazisində yaşayan Çırağov subay olub. Qeyd edək ki, sözü gedən hadisə Saray qəsəbəsi ərazisində baş verib. Hadisə Çırağovun təlimə getdiyi vaxt 99SM907 dövlət nömrə nişanlı Niva markalı maşının içində baş verib. Hadisə şahidlərinin sözlərinə görə güllə onun baş nahiyəsindən dəyib. Daxili İşlər Nazirliyinin hospitalına çatdırılan polisin həyatını xilas etmək mümkün olmayıb.